qəhrəmanın genini daşıyırsınız. İnanıram ki, böyük uğurlara da imza atacaqsınız. Cəlal əmiləri, onları heç vaxt diqqətdən kənarda qoymaz. Bir tort mərasimi olacaq. Məzunlar tort kəsəcəklər. Mənim Atam Qəhrəmandı layihəsinin rəhbəri Cəlal Qurbanov layihə çərçivəsində həyata keçirilən şəhid övladlarının məzun tədbiri ilə bağlı paylaşım eləyib. Aparıcılığını Lalə Azərtaşın etdiyi tədbirə müğənni Lalə Məmmədova da qonaq qismində qatılıb. Lalə Məmmədova tədbirdə məzun olan şəhid övladları üçün məktəb illəri mahnısını ifa eləyib. Cəlal Qurbanov paylaşımına, onlar digər həmyaşıdlarından fərqli olaraq gənc yaşlarından bir deyil, bir neçə məsuliyyəti öz üzərlərinə götürdülər. Qəhrəman atanın adına layiq irsin davam. Xeyirli övlad, cəmiyyətimizə layiqli vətəndaş, savadlı kadr olmağa başladıqları andan həyat məktəbinin məzunları oldular. Məktəb çardağı altından böyük həyata atıldıqları ilk gündə atalarının daim arxalarında bizim isə yanlarında olacağımızı hiss etsinlər deyə bayramı onlar üçün iki qat etdik. Ataları onların arxalarındakı dağ önlərindəki yoldu. Təbrikləri, duaları və ifaları ilə onların yollarına çıraq olmaq üçün mənim atam qəhrəmandı layihəmizin qonağı sevimli müğənnimiz Lalə Məmmədova, Aygün Səmədzadə bəstəsi olan məktəb illəri mahnısı ilə həm məzunlarımızı, həm də tədbir iştirakçılarını duyğulandırdı. Səmayə ana, biz sizi nəvələrinizik deyirlər və bizim sevincimizə bütün şəhid anaları adına şərik olduk. Sustular, titriyən səsləri, gözlərindən axan hər damla yaş onların əvəzindən dilə gəldi. Öz övladından yanaşı bu il məzun olan şəhid yadigarları üçün çalınan sonuncu zəng bu gözyaşlarının kölgəsində yalnız qulaqlarınızı deyil, könüllərimizi də titrətdi. Siz bizə əmanətsiz, siz bizim övladımızsız, siz bizə zəfəri qazandıran dünənimiz, qalib bugünümüz, reallaşan ümidimizsiz. Atalarınıza borçlu olan bütün Azərbaycan daim arxanızdadır. Dualarımız sizinlədir, qalib Azərbaycan gəncləri.